Sahibim Azərbaycan İnternet Forumunun prezidenti Osman Gündüzdür. Studiyamıza xoş gəlibsiniz. Çox sağ olun. Bugünkü mövzumuz analog yayımdan rəqəmsal yayıma keçidlə bağlıdır. Bəli. Bu sahədə Azərbaycanda vəziyyət necədir? Ümumiyyətlə buna zərurət var idimi? Düzünü deyim ki, bir sıra ölkələrlə müqayisə edəndə bu sahədə Azərbaycanla vəziyyət ıı, kifayət qədər yaxşıdır. Yəni Azərbaycanda analog yayımdan rəqəmsal yayıma keçidlə bağlı həm infrastruktur cəhətdən, həm qanunverici cəhətdən, həm dövlət proqramının qəbul olması, dövlət dəstəyə cəhtdən kifayət qədər addımlar atılıbdır. Qonşu ölkələrlə müqayisədə. Hətta bəzi ölkələr var ki, rəqəmsal yayıma keçidlə bağlı keçid planları qəbul ediblər ki, 1 ilə, 2 ilə, 5 ilə bu keçid planı əz, ən, ən az qəbul olunan ölkələrdən birisi Azərbaycandır. Yəni indi o ki, deyirsiniz ki, zərurətə bağlı Yəni əslində əlbəttə rəqəmsal yayımda bir nömrəli deyək ki, faktor keyfiyyətdir. De. Məsələn mən öz evimdə bu dəqiqə həm analoqa baxıram, həm rəqəmsalə baxıram. Eyni kanal, eyni kanalın kanalı mən deyək analoqda qəbul eləyə bilərəm, rəqəmsalda. Keyfiyyət açıq-açıq görsənir. Keyfiyyətdən bağ, bəra, bağlı bağlı Bunun əlavə faktorları ondan ibarət ki, e, deməli məsələn, hökumət üçün e, baş bizdə belə deyil, başqa ölkələrdə rə, televiziya yayımı üçün gərəkli olan bir e, vasitə var, bir Allahın verdiyi bir e, deyək ki, bir e, mühit var. Bu da tezlik mühüdüdür, də. Yəni tezlik mühüdü defisit olduğuna görə rəqəmsal yayımda bir tezliyin üzərində bir neçə proqramları qurmağa istifadə imkan verir. Analogda bir tezliyin üstündə bir kanal ola bilər. Amma rəqəmsalda bir neçə ola bilər. Deməli rəqəmsal keçəndə tezliklər sərbəstləşir. Sonra üçüncü də nəhayət ondan ibarət ki, rəqəmsalın üzərində əlavə xidmətlər də verə bilirsən, multimediya verə bilirsən, digər xidmətlər verə bilirsən. Ona görə düşünürəm ki, yəni bunun addım-addım keçilməsi düzgün olardı. İlk öncə gəlin seyircilərimizə izah edək. Çünki çox adam bunu bilmir. Rəqəmsal yayım nədir, analog yayım nədir? Ümumiyyətlə bax bir-birindən fərqi nədir? Fərqi odur ki, yəni hər hansı bir yayım, hansısa bir siqnaldır. Yəni görə bir siqnalı ötürəsən, deməli adi bizim bu dəqiqə burdakı danışdığımız, bax burada biz müzakirələr aparırıq, bu kamera tərəfindən deyək ki, çəkilir, deyək ki, bu kodlaşdırılır, verilir mərkəzə, oradan ötürücülərdən ötürülür deyək ki, son nöqtəyə Orda antena ilə qəbul olunur, verilir son quruğa televiziyaya. Yəni bu bir ötürmə yayım prosesidir. Burada indi yayım prosesində texnologiya 2 cür texnologiyadan istifadə olunur ki, analog siqnallar və rəqəmsal siqnallar Yəni bəb fər bunun üzərindədir. Ano indi texniki texnologiya həqiqətən vətandaş üçün maraqlı tərəfi ondan ibarət ola bilər ki, mən çox texniki tərəflərə e, deyək ki, diqqəti cəlb etməyə çalışmazdım ki, vətandaş üçün əhəmiyyətli olan o belə onun ondan ibarət ola bilər ki, yaxşı mən bu keyfiyyətli siqnalı qəbul etmək istəyirəm. Keyfiyyətli yayımı qəbul etmək istəyirəm. Mənim evimdəki televizor, televiziya aparatı, televizor bunu qəbul edəcək ya yox. Mən də deyirəm ki, indiki Azərbaycan da mövcud olan televizorların böyük əksəriyyəti bunu qəbul etməyə hazır deyil. Bə yəni nə olacaq? Bəli, deməli rəqəmsal yayımı qəbul etmək üçün e, xüsusi qurğu olmalıdı. Yəni e, hansı qəbul etməyən televizorlar üçün onun yanında bir qurğu olmalıdı. Bizim burdan göndərdiyimiz rəqəmsal, deyək ki, siqnal Birinci o qurğuya daxil olmalıdır. O qurğunun adına biz deyirik receiver, tutaq ki, qəbul edici. Ona deyilir dekoder, yəni çevirici. Belə bir qurğular var və bu qurğu sıraqamsa deyək ki, siqnal bu qurğuya daxil olmalıdır və keçməlidir köhnə televizora. Proses belə olmalıdır. İndi bu qurğunun da qi qiyməti, gəlib o müzakirənin üzərinə gəlsək, yəqin siz maraqlanarsınız. Maraqlıdır ki, mən öyrənmişəm, məsələn, deyək ki, binə bazarında, deyək, Sədərək bazarından bunu alırlar. Bəli. Orada 24 manat, 34 manat, 38 manat qiymətlər deyirlər, amma Bakı şəhərinin özündə təxminən 20%, faiz, 30% faiz bu qiymətlər bahadır. Bəli. Yəni. Adi vətəndaş indi durduğu yerdə televizora baxırdı. Bəli. Yəni. Onun üçün keyfiyyət o qədər də əhəmiyyətli deyil, çünki əmək haqqı çox aşağıdır. Yəni. 40 manata, 50 manata imkan vermiş ki, əlavə artırsın, nəsə bir, yəni qırğı alsın. Bu vətəndaşlar nə edəcək? düşünürəm ki, ciddi problemlərdən birisi məhz bununla bağlıdır. Doğrudan deyim, vətəndaş üçün hələlik belə baxanda Bizdə televiziya kontenti deyək də, informasiya. Elə bir e, zərurət doğuran informasiyalar yoxdur ki, vətəndaş məcburən deyək ki, bunu getsin, bunu modernləşdirsin, buna maya qoysun, əlavə xərclər eləsin, bunu əldə etsin. İndi ona görə mən düşünürəm ki, bura hökumət özü burada müəyyən addımlar atmalı idi. Bu başqa ölkələrdə də belə oldu. Mən düşünürəm ki, bizim dövlətim buna imkanı da vardı və biz gözləyirik. Millitarlar Ad şurasının sədri Nurşavan müəllim də haqlı olaraq 1-2 dəfə bəyanat vermiş ki, biz hökumətə müraciət dedik. Az təminatlı əhalinin bu cür dekoderlərlə, dekoderlərlə təmin olması, tutun ki, dü, dü, tamamilə düzgün addım idi. Bu, amma bunun nəticəsi olmadı. Biz hələ eşitməmişik. Mən hər gün bəyanatlar eşidirəm ki, artıq bu, hətta bu ilin axırına Azərbaycanın rəqəmsal yayımə keçidi başa çatdırmaq istəyirlər. Bir yanda yeri gəlmişkəndeyim, bu cür tələskənlik Nəyə lazımdır mən anlamıram. Yəni düşünürəm ki, ya bir yəni ya bir dəhşətli güclü belə bir məzmun yoxdur, ya deyək ki, yerlərdə belə bir ciddi deyək ki, bu tələbat yoxdur ki, sürətləndirəsən. Ona görə mən düşünürəm ki, burada keçid planını bir qədər uzatmaq olar 13-cü ilə qədər vəsait məsələn Rusiyada 15-ci ilə qədərdir. Qazaxstanda digər ölkələrdə 15, 16, 17-ci ilə qədərdir. Buna vaxt verilibdi. Ona görə düşünmürəm ki, Azərbaycan da belə ciddi tələskənlik ehtiyacı var və hesab edirəm ki, doğrudan da əhalinin təminatlı siyasəti üçün bu cür dekoderlərin e, ve, e, pulsuz verilməsinə ciddi ehtiyac var, yoxsa bunlar bunu qəbul almayacaqlar bunu və siqnalı qəbul edə bilməyəcəklər. Monitorinq aparılıbdı mı? Televizorlar, ölkədəki televizorların nə qədəri, yəni rəqəmsal yayımı birbaşa qəbul edə bilər? dedik de, de, müxtalif rəqəmləri mən eşmişəm məsələn deyirlər deyilənə görə deyək ki hardası məsəl 50% -ə qədər ola bilər ki televizorlar artıq amma mən hesab edirəm ki ciddi monitorinq olmadan bu cürü ciddi qəbul etmək olmaz hesab edirəm ki son dövrlərə qədər məsəl 2-3 ilə 2-3 il bundan öncəyə qədər o ölkədə olan televizorların böyük əksəriyyəti Bunu qəbul etmə. Hətta indi LCD televizorlar gəlir ki, baxanda deyirsən, bu modern televizordur. Amma modern televizorda məsələ üstündə yazır ki, deyək ki, nə bilim, HDR-i falan, o, o demək deyil ki, o qəbul edəcək. Gərək onun içərisinə bir mikroçip, həmin o dekoder ki, 15, deyək ki, 35-45 dollara bunlar satmaq istəyirlər, o televizorların əksəriyyətinin içində olur. Amma elə də LCD televizorlar var ki, onun orada yeri var, amma özü yoxdur. O amma ki vətəndaşlar bunu bilmir. İndi diqqət yetirəm. Məlumatсыз vətəndaşlar bu televizorları alırlar amma sabah bu tutmayacaq. Ona görə mənim hesab edirəm ki, bu aidiyyətli qurumlar, bu dövlət qurumları, Millitəradiyo şurası da bu Dövlət Gömrük Komitəsindən sadə rəsmi müraciət eləməlidilər ki, bax bununla bağlı bir izahat işlər aparılmalıdır ki, bəlkə də şirkətlər tərəfindən artıq əgər hökumət məcburi belə xətt götürübsə ki biz yox, biz dərhal 2012-nin axırında keçirik, 2013-də keçirik. Onda bu gömrük komitəsindən şirkətlərə də bir məcburi məktublar göndərilməlidir ki, bunu qəbul edən televizorlar ölkəyə daxil olsun da? Bəli, başa düşləndir. İndi burada bir məsələ də yaranır. Bu rəqəmsal yayımla bir kanalla, deyək ki, 4, yəni bir yayım sistemindən 4 kanal, 5 kanal və başqa xidmətlər, internet xidmətləri də göstərmək mümkün olacaqdır. Yeri gördür ki, Azərbaycan da məsələn hökumət əvvəlcə deyirdi ki, tezliklər boşluq boş deyil. I -ı. Müxtəlif müraciətlər. İndi tezliklər çoxalacaq. Bəli. Yeri müraciətlər olsa, hökumət bunu qəbul edəcək? Yerdə şasi var. Bəli, tamamilə doğru. Ciddi məsələlərdən birisindən ibarətdir ki, hələlik biz hökumətin bir açıqlamasını eşitməmişik ki, Yəni boşalmış tezliklərdən necə istifadə olunacaq? Bu kifayət qədər əhəmiyyətli məsələ. Nə qədər əmətdir, tezlik boşalacaq? Təxmin. Məsələn, hesab elin ki, nə qədər kanal keçir? Hesab elin ki, bir kanal, bir tezlik kanalının üstündə 4, 5, 6, 7 rəqəmsal kanal oтура bilərsə, Onda deyir ki, az qala bizdə 2 dənə tezlik kanalında bütün mövcud televiziyalar oturacaq da. Fəzabelin ki, qalan tezliklər artıq boşaldı, sərbəstləşdi. A bundan artıq istifadə necə olacaq? Necə effektiv istifadə olunacaq? Təsəvvür elə ki, dünyada bu ən qiymətli, ən defisit deyək ki, müəllim nə, nələr müəssisələrdən birisidir tezlik resursu. Yenə deyirəm, bu bir Allahın bəxş etdiyi bir nemətdir, tezlik resursudur. Bu da dövlətə məxsusdur. Dövlətin də burcudur ki, o tezlik resursundan səmərəli istifadə eləsin. Bu təxminən nə deməkdir? Hesab eləyirsiz, bu tezlik resursunun boşdurması. Elə də ki, dövlət məsələn milyarddan pul buraxıb bir Boeing təyyarəsi, bir təyyarə alıbdı. Təyyarə aeroportda boş yeri durur da. Bu heç nə, bu tezlik təhmişi idi da. Bu nə olsun? Amma indi də boş tezliklər var da, hə? elan etmir axı. Və bu düzgün deyil də. də. Məsə o dövlətin deməli bu e, düzgün iqtisadi, düzgün deyək ki, informasiya siyasətinin yürüdülməməsidir. Hesab elə, mən bu də, öz təcrübəmdən deyə bilərəm çəb bu inkişaf etmiş ölkələrdə inkişaf etməkdə olan ölkələrin bəzilərində potensiyelliklə bağlı böyük çəkişmələr var. Bir tezliyin üzərində hansısa bir informasiya kanalını qurmaq üçün belə olsun telekommunikasiya kanalı, televizya kanalı, digər kanallar milyonlarla pul xərcləyir şirkətlər, hökumətə Dövlətə milyonlarla pul verir ki, o tezlik ver məndə, mən onu arendaya götürürəm, sizə bu qədər pul verirəm. Ona görə mən hələlik tezlik resurslarından effektiv istifadə ilə bağlı hökumətin siyasətini qüsurlu hesab edirəm. Bu hələlik effektiv deyil. Ya bununla bağlı da qayda-qanun, hələ ki mütləq qayda-qanun yoxdur. Belə deyək ki, yalnız Nazirlər Kabinetinin səlahiyyətindədir tezlikləri e, elan edilməsi, onun tenderə buraxılması və tenderin özüdə hansı şərtlərdən keçirilir? Mütləq şərtlərdən. Razı, biz var. dəfələrlə militereal da şurası ilə birlikdə keçirdiyimiz tədbirlərdə də zaman-zaman biz məsələni qaldırırıq ki, Azərbaycanda tezlik ıı, resurslarından istifadə, tezlik infrastrukturu ilə bağlı ciddi problemlər var. Dünyada necə idi? Sovetlar dağılmasından sonra Ümumi olaraq Sovetlər dövründə bu tezlik infrastrukturu həmişə hərbi xüsusi xidmətlərin nəzarətində olubdu. Yəni bunun xüsusi əksinə o tərəfdə olub. Bütün əksəriyyət vacib tezlik resursları hərbi xüsusi təyinatlar üçün istifadə olunurdu. O ki, deyək ki, Sovetlər dağılmasından sonra ölkələrin əksəriyyətində tezlik resursları və ona nəzarət edən qurumlar mülkiyyətləşdirildi. Yəni mülki sektor gücləndirildi. Təsəvvür edin ki, məsələn, indi 3C ilə bağlı standartlar biz qəbul elədikdə, 3C tezliklərin üzərində əvvəllər hərbi obyektlər otururdu bu tezlinin üzərində. Amma indi mülkləşdirildi. Azərbaycanda da bu proses getdi. Amma mən sizə deyim ki, bizdə radiotəzliklərin bölünməsi ilə bağlı Nazirlər Kabineti bir komissiya var. Biz Milli Təhlükə Radyo Şurasında da bunu dəfələrlə müzakirə etmişik ki, bu komissiyanı biz mülkləşdirə bilmədik. Burda yenə generallardır. Yenə, yenə də məsələn, xüsusi hərbi xüsusi çəki e, daha güclüdür. Nəinki mülk. Məsələn, militar araşdırma şurasının nümayəndəsi o komissiyada təmsil olunmur. Televiziyaların deyək ki, bir cəmiyyətlərin nümayəndəsi orada təmsil olunmur. İnternet forumunun nümayəndəsi orada təmsil olunmur. Yəni orada hərbi xüsusi çəki yeganə bəlkə ölkələrdən birisidir ki, keçmiş MDB-mək keçmiş Sovetlər ölkəsi. O bizdəki tezlik resursunun bölünməsi ilə bağlı komissiyada o çəki hələ də güclüdür. İndi bəlkə də bu kosmos ölkəsinə keçmək üçün bizim heyəkimiz buraxılacaq bu tezliklərla bağlı Yəni münasibətlər sistemində bir dəyişiklik edəcək də bu. Düşünürəm ki, yeri var da indi Azərbaycan əgər bu kosmik ölkələr ailəsinə daxil olursa, burada cəmi 5-10 ölkə var. Yəni bu bir prestijdir. Mən hesab edirəm ki, Azərbaycan üçün bu həm hərbi, siyasi, iqtisadi, informasiya və həmiyyətə böyük önəmlidir. Ona görə mən də hesab edirəm ki, bu sahənin mülkləşdirilməsi necə ola bilər axı? Milli Təmirat Dövləti Şurası kimi qurumun tezlikdən bağlı komissiyada yeganə ölkə ola bilər ki, o tip komissiyada bu tip dövlət qurumunun nümayəndəsi yoxdur. Bax bu yeganə ölkə ola bilər ki, biz dəfələrlə bu məsələni qaldırmışıq. Yo, indi bizdə tezliklər bu peç buraxılandan sonra tezliklər resurs artacaqdır və bu biznes təşkilatına çevriləcəkdir. Gəlir gətirməlidir. Bu qədər vəsait sərf edilibdir. Hərbi qurum bu biznesi idarə edə bilərmi? Ə, düşünürəm ki yox, yəni orada mən hesab edirəm dəfələrlə məsalan qaldılmışıq və onun üzərində dayanırıq ki, orada bir ə, hətta prezident tərəfindən belə bir sərəncamov fərmanın qəbul olunmasına ehtiyac var ki, bu nazilə kabinetin nəzdindəki radioteziklər üzrə dövlət komissiyasının bir liberallaşdırılması, burada e, mülki sektorun xüsusi çəkisinin artırılması, milli terror radio şurasının nümayəndasının orada qaxil olması, e, cəmiyyətin nümayəndələri, məsələn, internet cəmiyyətlərinin, televiziya cəmiyyətlərinin, məsələn, televiziyalar yığışıb bir qurum yaradıb onun nümayəndasını dünyada belədir. Bəli, biznes, lazım, yəni biznes reisləri üzərinə çıxarmaq lazımdır. Bəli. Yəni məsələn televiziyalardan bağlı Bu rəqəmsal keçiddə televiziyaları ciddi problemlər gözləyə bilər. Diqqət yetirin. İndi televiziyaların, indiki televiziyaların, analog televiziyaların bildiyimə görə böyük əksəriyyətinin hamısının ötürücüləri artıq sökülür. Çünki mə artıq rəqəmsaldə ötürücülük funksiyası ancaq radio-teleradiya sistemlərinə məxsusdur. Dövlətin nəzarətində Rabitə İnformasiya Texnologiyaları Nazirliyinin nəzarətində olan qurumdur. Televadio İstehsal Birliyi. Deməli bu ötürücülük funksiyası Televadio Birliyində olduqda görə artıq bu AİNS deyək ki lider hamısının bütün iqtisadi Bəli, bunların bütün ötürücüləri sökülür. Məncə bunu Rabitə Nazirliyinə verəcək, ya, ya harasa eləyəcəklər. Deməli burada mən deyəsəm ehtiyatlanıram ki, bir monopol, monopol bir infrastruktur yaranır. Özü də bu da dövlətin əlindədir. Ona görə burada bir Azərbaycanın informasiya siyasəti çün. Mən müəyyən burda bir e, e, ehtiyatlı məqamlar görürəm ki, bu bir qrupun əlində cəmlənməsi bəlkə də düzgün olmazdı. Bu düzgün deyil. Məsələyə yenidən baxla bilər ki, bu necə ola bilər? Eyni zamanda indi teleradio e, müstəqil teleradioları başqa bir təhlükə gözləyə bilər. Birinci təhlükə bu monopolluqdur. Deyə ötürücü əlindən çıxdı bu keçdi teleradio sisteminin. İkinci odur ki, əvvəllər müddəaya ki, e, televiziya və müstəqil teleşirkətlər müəyyən haq ödəyürlər, e, deyək ki, interfermostiq mühəndisinin nazirinə bu tezliklərlə bağlı, ötürücülərlə bağlı, militeral radio istehsad birlinə. Amma indi deyək ki, indi necə olacaq? Bu gün müqabilələr necə tənzimlənəcək? Yəni indi bu hardlar aşağı olacaq, yoxsa yuxarı olacaq? Bax bunlar ciddi məqamlardır. Bu teleradio televizya şirkətlərinlə bağlı müəyyən burda düşündürcü məqamlar yarana bilər. Çox sağ olun, studiyamıza gəldiyinizə görə təşəkkür edirəm. Bugünkü qonağımız Azərbaycan İnternet Forumunun prezidenti Osman Gündüzüdür. Sağ olun.